Aktyorlar Murad İsmail və Ülviyə Xəlilbəyli valideyn olmağa hazırlaşır. Axşam az xəbər verir ki, aktrisanın hamilə olması həyat yoldaşı ilə birlikdə qatıldığı anamın yeməyindən yoxdur verilişində məlum olub. Ülviyənin çək alması, həmçinin Instagram paylaşımlarında köhnə şəkillərinə yer verməsi də diqqətdən qaçmayın. Bir neçə gün əvvəl isə aktrisi sosial şəbəkədə foto yayımlayaraq, çox dediniz arıqsan, mən də kökəldim şərhini yazmışdı. Qeyd edək ki, Düzlük Vicdan Haqqı serialının çəkilişləri zamanı tanış olub. Onlar 2018-ci ilin sonlarında ailə həyatı qurublar.